Sərgimizin keçirilməsində məqsəd Azərbaycan Rəssamlar İttifaqı və Xətai Sənət Mərkəzinin təşkilatçılığı ilə uşaqlarda bədii zövqün formalaşmasını stimullaşdırmaq, yaradıcılıq duyğularının inkişafı, əhatə olunmuş mühitə münasibət, ona yanaşma tərzinin mükəmməlləşməsinə təkan, ən əsasda doğma elə vətənə, onun tarixinə olan məhəbbəti aşılamaqdır. Qeyd edim ki, Qızılay rəsm kursunun rəssamlarının məharəti təkcə rəsm çəkməklə bitmir. Onlar bugün sizin qarşınızda şov proqramdan da çıxış edəcəklər. İcazənizlə şov proqramımıza başlayaq. Bu şov proqramın yaradılmasında ideya müəllifi Səma Abdullayev olduğundan o hissənin aparıcılığını da Səma edəcək. Səma xanımı dəvət edirəm. Mən də sizləri salamlayıram. Dəyərli vaxtınızı bizə ayırıb, Qızılay rəsm kursunun keçirdiyi sərgiyə gəldiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Əminəm ki, bu gecə sizlər üçün çox maraqlı və yadda qalan olacaq. Çox uzatmadan sizləri Kids Fashion Design adlı layihəmizlə tanış etmək istəyirəm. Bu layihədə Qızılay rəsm kursunun rəssamları tərəfindən çəkilən moda eskizləri əsasında geyimlər tikdirilmişdir. Həmin geyimləri təqdim edəcək kiçik modellər eyni zamanda öz paltarlarının da modelləridir. Dəb nümayişinin təşkilində məqsədimiz uşaqların özünü ifadə və özünü təqdimat bacarığını inkişaf etdirməkdir. Uşaqların hazırladığı yerlərdəki rəng harmoniyası, milli sərvətlərimiz, simvol və atributlarımızdan istifadə edərək qurduqları kompozisiya onların şəxsi fikirlərinin təcəssümüdür. Bugün onlar Azərbaycanı belə təsvir etmişlər.